Dünyada koronavirusa yoluxanlar və virusdan ölənlərlə bağlı qorxunç rəqəmlər var. Hər gün bu rəqəmlər daha çox artmağa başlayır. İtaliya, İspanya, Fransa dünyada vəziyyət qorxunç hala gəlib. Hazırda isə dünyanın cavab tapmaq istədiyi bir sual var. Havalar isindikcə koronavirus məhv olacaq mı? Qeyd edək ki, bir çox dünya mütəxəssisləri havaların isti keçməsi ilə virusun zamanla məhv olacağını bildirir. Lakin bu fikrin əksini söyləyənlər də az deyil. Koronavirus, SARS və MERS virusları qədər ölümcül deyil. Həmin viruslara görə ölüm %30 civarındadır. Lakin koronavirus da olduqca yoluxucudur və bu virusun əslində nə olduğu və necə yoluxduğunu hələ də öyrənməyə çalışırıq. Xatırladaq ki, bu mövzu ilə bağlı tanınmış həkim Füzuli Hüseynov yeni müsahibədə danışarkən bildirmişdi. Xəstəliyin hansı dərəcədə yayılma formasına diqqət etmək lazımdır? Məlum olduğu kimi, bu virus insandan insana birbaşa təmas yolu ilə keçə bilir. Otaqda xəstə insan asqıranda ondan olan viruslar hava vasitəsilə hər yerə yayılır. O cümlədə ətrafımızdakı əşyalara hopur. Hər bir virusda yaşama müddəti var. Məsələn, hava soyuq olanda virus bir taxta üzərində 1-2 gün yaşaya bilirsə, havanın temperaturu 25 dərəcəyə qalxdıqdan sonra 15 dəqiqəyə tamamilə məhv olur. Hətta temperatur 35 dərəcəyə qalxdıqda 2-3 dəqiqə məhv olurlar. Beləliklə, havanın temperaturu artdıqca ətrafdan gələn virus həddindən artıq azalacaq. Həkim qeyd edib ki, virus insandan insana keçirsə, burada havanın temperaturunun o qədər də önəmi yoxdur. Amma isti havada əhatəmizdə olan əşyalardan bizə virus keçməsi sıfıra inir. Məsələn, insanların kütləvi olduğu yerdə havanın temperaturu 40-45 dərəcəyə olsa belə, burada insan insana keçmə ehtimalı böyükdür.